Avqust ayının 13-ü və 14-ündə Dövlət Sərhəd Xidmətinin Çevik Hərəkət Qüvvələrinin hərbi hissələrində gənc əsgərlərin andiçmə mərasimləri keçirilib. Gənc əsgərlər təntənəli şəkildə hərbi anda gətirildikdən sonra Dövlət Sərhəd Xidmətinin rəisi General Polkovnik Elçin Quliyevin təbrik telefonoqramı şəxsi heyətə çatdırılıb. Salam sərhədçilər! Mərasimlərdə çıxış edənlər gənc əsgərlərin Dövlət Sərhəd Xidmətinin heyəti sırasına daxil olduqları dövrün vətən müharibəsində şanlı qələbənin coşqusunun yaşandığı və Azərbaycan sərhəd mühafizəsinin yaranmasının 102-ci il dönümünə təsadüf etməsi ilə əlamətdar olmasını vurğulayıblar. Azərbaycan Respublikasının Prezidenti Silahlı Qüvvələri Müzəffər Ali Baş Komandanı Cənab İlham Əliyevin rəhbərliyi altında ölkəmizin ərazi bütövlüyünün bərpa olunması uğrunda vətən müharibəsinin Azərbaycan Respublikasının Ermənistan üzərində parlaq qələbəsi ilə başa çatması, müqəddəs torpaqlarımızın azad olunmasında işğalçı düşmən qüvvələrinə qarşı şərəflə döyüşən sərhədçilərin bu gündə Səngərdə və sərhəddə böyük əzmlə xidmət aparmaları ilə qürur duymaları vurğulanıb. Azad olunmuş sərhədlərimizin müdafiə və mühafizəsinin təmin olunması, hərbi qulluqçuların xidməti şəraitinin və sosial təminatının yaxşılaşdırılması üzrə ardıcıl tədbirlərin həyata keçirildiyi, yeni hərbi hissələrin formalaşdırılması və sərhəd xətti boyu sərhəd zastavalarının bərpa olunması, yeni sərhəd döyüş məntəqələrinin fəaliyyətə başlaması qeyd edilib. Mərasimlərdə vətənə, dövlətə sədaqət andı içərək müqəddəs sərhədlərimizi şərəflə qorunmaq məsuliyyətini öz üzərinə götürən gənc əsgərlərin hərbi anda daim sadiq qalacaqlarına əminlik bildirərək onlara müvəffəqiyyətlər arzulanıb. Tədbirlər zamanı vətən müharibəsində şücaət və qəhrəmanlıq göstərərək Xocavənd, Füzuli, Cəbrayıl, Zəngilan rayonları və Şuşa şəhərinin azad olunmasında fərqləndiklərinə görə Azərbaycan Respublikasının Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı Cənab İlham Əliyev tərəfindən təltif edilmiş sərhədçilərə orden və medallar təqdim olunub. Tədbirlər çərçivəsində vətən müharibəsində canlarını vətən uğrunda fəda edərək həlak olmuş sərhədçilərin xatirə abidəsi açılıb. Mərasimlər gənc əsgərlərin təntənəli marşla tribuna önünə keçidi ilə başa çatıb. Mirqəmər Mənsimova, Səs TV.